Aziz dostlar, aziz həmvətənlərim, sabahın xeyir olsun. Gördüyünüz kimi mən maşın bazardayım Bərdə şəhərində. Deməli yaxınlaşırıq vətəndaşlara, görək alqı satqı necədir. Salam edəşim qardaş, sabahın xeyir olsun. Sabah xeyir. Maşın nədir? 2000. Bir düş aşağı görək. Necə deyirsiniz? 4000 manata. 4000 manata. Motor, difir, karafka. Saz vəziyyətdədir. Alıcı gəlsə, son neçə edərsiniz? 100-200 düzəliş edərik də. 100-200 düzəliş edərsiniz? Bəli. Motor bunu açın görək. Son nədir sonu? Sonu bir 200 manat çıxarıb. Necədir qardaş? 4000-ə deyirik qardaş. 4000-ə? Bəli. 108000 deyim. 8000. Allah xeyri versin. Bəli. Allah bazarını versin. Sağ ol. Can sağlığı ilə alana satana Allah xeyir versin. Sağ ol.